Hər vaxtınız xeyir olsun. Sevimli Fəzərin sevimli tamaşaçıları, bu həftənin son həkim işini izləyirsiniz. Və bugün də çox maraqlı qonaqlarımız olacaq və maraqlı mövzularımız olacaq. Belə ki, mən sizə qısa anons keçim. İlk mövzumuz ginekologiya olacaq. İkinci yarısında verilişimizin Azərbaycandakı son lazer avadanlığıyla tanış olacaqsınız. Lazer epilyasiya avadanlığını və üçüncü qonağımız da bizə saç problemlərindən danışacaq. Belə deyək, keçəllərin dərdinə dərman axtaracaq. Həmən istəyirəm, vaxt itirmədən ilk qonağımızı dəvət edim. Amma ilk öncə sizə əlaqə nömrəmizi xatırladınız, tamaşaçılarımız. Əlaqə nömrəmiz 012-404-3115-dir və ya Instagram səhifəmizi, həkim işi səhifəsində də öz suallarınızı yazıb göndərə bilərsiniz. Bəlkə bugün də kimsə öz suallarının cavabını tapdı, bəlkə də dərdinə məhz çarə tapdı. Və ilk qonağımız Medero Hospitaldan gəlib. Medero Hospitalında Türkiyənin Cərrahpaşa Universitetinin məzunu, cərrah ginekoloq uzman doktor Nuridə Ağayeva bizim bugünkü qonağımızdır və qonağımızı dəvət edək. Buyurun, doktor. Hoş gəlmişsiniz. Hoş gördük sizi. Çox şad oldum. Sizi də görmək çox xoşdur. Biz keçək ginekoloji mövzulara. Amma hazır olun, suallar çox olacaq. Bağlantılarımız çox olacaq. Çünki qadınlar, bilirsiniz, bu mövzuda biraz mariflənməyə ehtiyacımız var. Və mən istərdim, bizim ötən verilişimizdə də çox suallar gəldi kistlərlə bağlı. Biz elə bu mövzuya buradan girək. Yumurtalığın kistləri nədir, niyə yaranır, əlamətləri nədir? Bir qadın özündə bu problemin olduğundan şübhələnmək üçün hansı simptomlar olmalıdır? Bu haqda biraz tamaşaçılarımıza məlumat verək. Əlbəttə, yumurtalıq kistələri ginekoloqa başvurmağın çox sıx bir səbəbidir. Əslində, üç böyük səbəblə ginekoloqa başvurmanı ayırsa, mən ginekoloji problemlərə danışıram, yəni ki, hamiləliklə bağlı deyil. Birincisi ki, sonra miom, sonra da sonsuzluq şikayətini, ən sıx xəstələrdə bu şikayətlərlə başvurur. Yumurtalıq kistələri kifayət qədər sıx görülən bir problemdir. Demək olar ki, qadınların, reproduktiv yaş qadınların, yəni doğurganlı çağın qadınların üçdə birində həyatının bir dönəmində, yəni ki, kistlə qarşı-qarşı ola bilərlər. Problemin, yəni ki, təməlindən, yəni ki, mən bugün bəd xasiyyəli deyil, sadəcə xoş xasiyyəli törəmələrdən danışacaq, yumurtalıq törəmələrinə. Çünki bəd xasiyyəli törəmələr xüsusi məncə bir proqramın bir mövzusu ola bilər, həm də geniş bir proqramın. Xoş xasiyyəli yumurtalıq törəmələridir, yəni kistləridir. Yəni kist nə deməkdir? Kist əslində bir torba anlamına gəlir. Bu kistlər əslində bizim üçün, yəni ki, anılar da bilsinlər, iki yerə ayrılır. Funksional kistlər, yəni zaman-zaman yumurtalıqda, hər bir sağlam qadında ola biləcək bir törəmələr və funksional olmayan kistlərə aiddir. Qadınların bir çoxu hər zaman bir kist var dediyi zaman əlbəttə ki, bir fobiya, bir qorxu hissinə qapılırlar və əlbəttə ən çox qorxduqları, birinci sualları bu sonsuzluğa səbəb ola bilərmi sualıyla bizə qarşı bizə sorulurlar. İkinci də ki, bu bəd xasiyyəlidir deyək. Məncə mövzuya, yəni ki, məntiqli girişimizi əlamətlərindən başlasaq daha, yəni ki, məqsədə uyğun olar. Kistlərin nədir simptomları, nə şikayətindən gəlir bizə xəstələr? Ən sıx ağrı. Qadınların bizə kist səbəbi ilə başvurduğu zaman ən çox şikayət etdilər. O zaman biz bu ağrı şkalamızda ağrının şiddətini göstərək, doktor. Hansı şiddətdə olur ağrı? Siz özünüz göstərək. Məncə, yəni ki, əgər funksional kistlərdən danışırıqsa, bu, yəni ki, şkalamızı biraz, yəni ki, hafif tərəfə yönəltək, orta tərəfə yönəltək daha uyğun olar. Gəldikləri zaman ağrı deyirlər bizə. Ağrı necə ola bilər? Ağrını, yəni ki, biz həkimlər iki yerə bölürük, yəni ki, xroniki bir çanaq ağrısı və yaxud kəskin bir ağrı ilə bizə gələ bilər. Bəzən bu ağrının, yəni ki, ani, yuxudan oyada biləcək kəskin bir qarın ağrısı ola bilər o xəstədə, oyandırır və gəlir bizə. Bunun altında ciddi bir problem etirib, yəni bir çox hallarda. İkinci ağrılar, yəni ki, xroniki olur. Qadında bir müddət başlayır və davam edir. Menstrual siklin əlaqəli ola bilər, olmaya bilər, ondan öncə başlaya bilər, menstrual sikli zaman daha da şiddətlənə bilər. Yəni ki, bu qadını bizə təşviq edir ki, gəlsin bir ginekoloqa başvursun. İkinci problem nə ola bilər? Bu qadınların bir çoxu bizə menstrual sikli pozğunluğu ilə gəlir. Gecikmələrlə, seyrək menstrualı görmələrlə bizə başvura bilərlər. Və yaxud gəldikləri zaman başqa bir ağrılı menstruasiya, yəni ki, ağrı ilə həmən başlanğıc qaydırıq əslində. Amma menstruasiyanın ağrısı, yəni ki, qadınlar normalda menstruasiyanın ağrılı olduğunu zənn edirlər. Amma bir çox hallarda birinci gündən sonra menstruasiya zamanı ağrı olmamalıdır. Yəni, əgər birinci gündən sonra davam edirsə, deməli, altında bir patologiya atmaq ehtimalı yüksəkdir.
İki, yəni üçüncü əgər yəni ki sırada saysaq, sadalasaq bunun simptomlarını, yumurtalıq kistalarını gəldikləri zaman bizə daha çox sonsuzluq şikayətini gələ bilərlər. Heç bir şeydən şübhələnmir, heç bir simptomu yoxdur, əlaməti yoxdur. Amma yəni evli bir xanımdır. Müəyyən müddət yəni ki ailə sahibidirlər, amma ki övlad sahibi ola bilmirlər. Yəni bu şikayətində bizə gəlib bir müayinə sırasında, ginekoloji müayinə sırasında yumurtalığında bir kistin olduğu aşkarlana bilər. Bu hansı müayinə zamanı aşkar olunur doktor? Bizim üçün ən çox informativ olan yəni ki müayinə ultrasonografik müayinədir. Yəni UZI. Bəli, yəni ki sadə dildə desək UZI. Gəldiyi zaman əlbəttə ki hər zaman bir ginekoloji müayinə etdiyimiz zaman bunun yəni ki ayrılmaz bir parçası ultrasonografik müayinədir. Ən yəni ki informativ, yəni və sadə, ucuz ola bilən bir metoddur və diaqnostik məlumat, yəni məlumatların verməsi də kifayət qədər yüksəkdir. Bunları etdikdən sonra artıq yumurtalıqda bir törəmə mi var mı, yox mu deyə, yəni ki bir xanım, yəni ki pasientlə qarşı-qarşı olduğumuzda bir cavab vermək iqtidarında olur. Yəni bu diaqnozu qoymaq üçün bir dənə ultrasəs müayinəsi kifayət edir. Əksər hallarda bəli, əlbəttə ki çətin, yəni hallar ola bilər. Qarın boşluğunda bir kitlə var, ultrasonografik müayinədə çıxmayıb, maqnit rezonans tomoqrafiya, kompüter tomoqrafiya zamanı aşkarlana bilən törəmələr də ola bilər. Amma bir çox hallarda yumurtalıq kistaları ultrasonografik müayinədə, yəni ki, diaqnozu, doğru diaqnozu qoymaq mümkündür. Aydındır. Mən tamaşaçılarımıza bir daha əlaqə nömrəmizi xatırladım. Bizimlə canlı bağlantı qurmaq və həkimin sizin suallarınızı cavablandırmasını istəyirsinizsə, 404-31-15 nömrəsinə zəng edə bilərsiniz və ya həkim işi Instagram səhifəmizə də suallarınızı ünvanlaya bilərsiniz. Doktor, biz kistlər haqqında danışırıq. Bəli, məncə görüntülər üzərindən danışsaq daha yəni ki, faydalı olar. Müasir tip nə deyir? Müasir tip nə deyir? Hal-hazırda gördüyümüz kistlər, yəni ki, yuxarıda əslində, yəni ki, slaydın üst tərəfində yumurtalığın normal bir görüntüsüdür. Normal dediyimizdə, yəni ki, törəmə olmayan bir yumurtalıq görüntüsüdür. Əslində, polikistik bir görüntüsü var yumurtalıqla. Qadınlar bir çox hallarda qarışdırırlar. Polikistik yumurtalıq sindromu qoyulmuş qadınlar zənnedir ki, onların yəni ki, yumurtalıqlarında böyük kistik törəmələr var. Bu belə deyil. Polikistik yumurtalıq sindromu zamanı folikullar dediyimiz, yəni ki, və yumurtalıqda olması lazım olan oluşumlardır. Onların olduğu zaman, sayı sadəcə çox olduğu zaman biz deyirik ki, yumurtalığın görüntüsü polikistikdir. Antar folikulların sayı olmalıdır 10-12. Bunun üzərindədirsə, biz polikistik yumurtalıq görüntüsündən bəhs edirik. Slaydın aşağı hissəsində verdiyimiz görüntüdə bu funksional bir kistdir. Hər bir qadında, yəni ki, menstrual siklin ortasında ovulyasiya baş verir. Ovulyasiya baş verdikdən də sonra bəzi hallarda yerində yalançı kist əmələ gələ bilər. Bu, əslində, gerçək kist də deyil. Bunlar funksional, yəni ki, seroz maya toplanmış bir yəni ki, törəmə kimi qalır. Amma belə hallarda çox vaxtı bu xəstələr əməliyyat masasına kimi gedib çıxırlar. Bəli. Lazımdırmı bu funksional kistlərdə əməliyyat yoxsa yox? Çox belə, yəni deyəsəm, belə gündəmdə olan bir mövzuya toxunduz və çox ağrılı bir, yəni ki, ginekoloqların çox ağrılı mövzusuna toxunduz. Funksional kistlərdə səbirli olmaq lazımdır. Funksional kistlər əgər kistik törəmənin ölçüsü 4-5 santimi keçmirsə, ultrasonografik müayinədə bunun bədxasəli olduğundan əmin hissədən deyil bədxasəli. Sadəcə funksional bir kistə bənziyirsə, o zaman konservativ yanaşma lazımdır. İzləmək lazımdır bu xəstəni. Bir sonraki siklda bəzən bunun sorulması bir neçə sikl ola bilər. Yəni, mütləq deyil ki, bir aydan sonra bu geriləsin. Amma ölçüsü artmırsa, görüntüsü xoş, yəni ki, bir törəməyə bənziyirsə və bunun funksional, yəni ovulyasiya zamanı bir baş verən bir pozğunluğa bağlı olaraq bir törəmə olduğunu düşünürüksə, biraz səbirli olub həmin əməliyyat etməməkdir daha uyğundur. 3-4, bəzi hallarda 6 ay, yəni bunu öngörmək biraz çətindir. Amma funksional bir kist 6 ay müddətində sovrulmaq və öz-özündən rezorbə olmaq ehtimalı çox yüksəkdir. Ona görə bu kistlər üçün həmin əməliyyata, yəni ki, tələsməsinlər, yəni həm cərrahlarımız, həm də ki, onların pasientləri. Məncə də. Nə ola bilər? Yumurtalıqda bir kist var. Selimdir, xoş xasiyyətlidir, funksionaldır. Amma bəzi hallarda bu kistlər yumurtalığın tarazlığını pozur. Kəskin bir hərəkət zamanı yumurtalıq öz ətrafında, bağları ətrafında dönə bilər. Bu da bizim over torsiyonu dediyimiz, yumurtalığın öz bağları ətrafında dönməsi səbəb ola bilər. Bu da səbəb ola bilər. Amma bu tablo özünün bir əlaməti var.
Qadın kəskin bir ağrı tərif eləyəcək, qadın qarnında aniden onu yuxudan belə oyandıra biləcək bir kəskin ağrıdan sizə bəhs edəcək. Və əlbəttə ki, müayinə zamanı yumurtalığın ölçüsü böyüyüb, qadında yəni ki, bir acil patologiyanın əlamətləri var. Hə, bu zaman əlbəttə ki, əməliyyat qaçınılmazdır. Amma bunlar yoxdursa, sadəcə 4-5 santimlik, siroz maya toplanmış bir kistik törəmədirsə, buna əməliyyat, cərəhə əməliyyat lazım deyil. Sadəcə nəzarətdə saxlamaq lazımdır. Və neçə müddətdən bir deyək ki, bu xəstələr ultrasəs müayinəsindən keçməli və həkim qəbuluna gəlməlidir? Menstrual siklin sonunda, yəni 2 və ya 3 sikldan sonra təkrar müayinə olunsalar son gündür. Menstrual sikl bitdikdən sonra, bəli. Aha, bəli. Tamaşaçımızın sualı var. Qeyd edim ki, həkim işi Instagram səhifəmizə və ya 012-404-3115 nömrəsinə zəng edib suallarınızı ünvanlaya bilərsiniz. Demək, yazırlar bizə. Sualım belədir ki, hamiləliyim uğursuz olub. 6 həftəlik hamiləyəm, UZİ-də düşmüşəm, həkim qəbulunda oldu, müalicə yazdım. Analizlər verdim, hamısı yaxşı çıxdı. İnkişafdan qalmanın səbəbi başqa nə ola bilər? Çox xahiş edirəm, cavab verib, mən çox qorxuram. Bu, yəni də bizim ginekologların çox sıx qarşı-qarşıya gəldiyi bir patologiyada inkişafdan qalmış bir hamiləlik. Çox zaman xəstələr analizlərin hamısını verirlər, cavabları müsbət olur, heç bir problemdə yaşanmırlar. Amma anidən, yəni ki, ürək atımları dayanır və hamiləlik inkişafdan qalır. Əslində, altında yatan, yəni ki, bu icebergin görünən hissəsidir. Altında o qədər çox səbəb yatır ki, mən ən sıx gördüyüm səbəblərdən danışıram. Bu, inkişafdan qalmış hamiləliklərin yarısı yönlənmə zamanı, mayalanma zamanı bir problem olur, xromosomal bir problem. Yəni ki, bu əmələ gəlmiş mayalanma zamanı xromosomal bir anomali olduğu üçün sayısal, məsələn, 46 deyil, 45-dir və yaxud 47-dir və yaxud 2-3 dəfə qatlanıb sayısında olduğu üçün inkişafdan qalır. Digər yarısındakı problemlərin bəzi hallarda qanda laxtalanma olduğu zaman, yəni ki, problemlər ola bilər. Əlbəttə ki, çox az bir hissəsi. Yəni, 10, bəlkə də 10-dan aşağı faiz bu xəstələrdə ola bilər. Baxın, konkret olaraq, bu pasiyent indi nə etməlidir? Bu pasiyent, əgər bir hamiləlikdirsə, ilk hamiləlikdirsə və sadəcə birinci hamiləlikdirsə, heç bir şey etməyə gərək yoxdur. Əgər bu təkrarlayarsa, yəni ki, ikinci, normalda yəni ki, bəzi qayıtlanan üçüncü hamiləlikdən sonra bir araşdırmaya ehtiyac hissettiğini qeyd edir. Amma bəzi hallarda, əgər yaşı irəlidirsə, 35-in üstündədirsə, başqa problemləri varsa, ailədə irsi bir xəstəlik olduğunu bilirlərsə, o zaman, yəni ki, başqa problemlər də varsa, o zaman ikinci hamiləliyi də uğursuz olarsa, başvurmasında, ginekologa başvurub bir səbəbini araşdırmaq üçün bir cəhdlər göstərməkdə fayda var. Amma yenə də burada seçim xəstənindirmi? Yəni, istəyirsə, indi başvura bilərmə araşdırmaları? Çünki biz indi başvura bilər, bəli, amma informativ olmayacaq. Ümidli olacaq, sonra yenidən bu inkişafdan qalmış olsa... Mən sizə belə deyim, bir çox hamiləliklər, yəni ki, hamiləliklərin 30%-i deyəm, 3-də 1-i inkişafdan qalır. Yəni ki, bu çox sıx qarşı-qarşı olduğumuz bir durumdur. Və bir çoxunda, dediyim kimi, xromosomal bir anomali var. Ona görə də, yəni ki, döl inkişaf eləmir. Ona görə, yəni ki, bu sadəcə bir, bu qadının, yəni ki, bu heç bir genetik pozğunluğu yoxdur. Nə özündə, nə yoldaşında. Və bu araşdırmalı kifayət qədər yüksək maliyyəti olan araşdırmalardır. Əgər ilk hamiləlikdirsə, həmən bu baxalı testləri eləməkdə, yəni ki, məncə tələtməmək məsləhətdir. İki və üçün üzərində araşdırmaq daha məqsədə uyğundur. Təşəkkürlər, doktor. Adətən bizi görmüşdə həkimlər deyir ki, genə müalicə, amma siz sağ olun ki, xəstənin həm maddi durumunu düşünürsünüz, həmçinin də elmi yanaşdınız məsələyə, çox bəyəndim. Doktor, bu biz kislərdən danışırdıq və hansı kislər deyək ki, mütləq əməliyyat olunmalıdır və el arasında bəzən gəlirlər ki, məndə doktor şokoladlı kistə var deyirlər. Bu nədir? Bu haqda da danışaq mı? O şokoladlı kistə dediyimiz kislər əslində, bax, həmən də görüntünün üzərinə gəldik. Bu, yəni ki, Türk ədəbiyyətindən gəlir bunun adı. Əslində, endometrioma olaraq adlandırılan bir kislərdir. İçərisindəki möhtəviyyat maye şifalata bənzədiyi üçün belə bir tatlı ad alıb əslində. Əslində ki, bir tatlı, yəni ki, heç bir xoş olmayan bir hadisə deyil. Heç bir olan bir hadisə deyil. Sadəcə, yəni ki, endometriozisin yumurtalıqdakı bir belirtisidir. Yəni ki, yumurtalıq üzərində endometriotik bəzlər yerləşir, ifraz edir və orada, yəni ki, əslində bu zamanla birikmiş bir qandır. Şokolada kislərində mütləq midir cərrahi, mütləq deyil midir? Məncə, qadınların bir çoxunu ən çox bu sual maraqlandırır. Yenə də deyirəm, əgər kistik törəmə 4-5 cm hüdudunu keçmirsə, əlaməti yoxdursa,
bunlara cərrahi, yəni ki, bir müdaxilə etməmək daha yaxşıdır. Çünki bunların ən pis tərəfi ondan ibarətdir ki, yəni ki, ən bizi üzücü tərəfi ondan ibarətdir ki, təkrarlayır. Mən dəfələrlə başqa proqramlarda, radioda çıxış etdiyim zaman həmişə bunu yəni ki, altından çizərək söyləyirəm ki, bu fikri. Yumurtalıq iki tərəfli orqan olmasına baxmayaraq çox incə bir orqandır. Həcmi də kiçikdir. Bu kislərin də təkrarlamaq 30% təkrarlayacaq əməliyyatdan sonra. Dəfələrcə əməliyyat olunan, cərrahi olaraq artıq menopoza girmiş qadınları o qədər sıx görürük ki, yəni törəmiyə əgər mümkündürsə toxunmamaq daha uyğundur. Kriterləri var. 4-5 sm ölçüsünü keçməməlidir. Əgər simptom vermirsə, simptom dediyimiz ağrı, sonsuzluq şikayəti yoxdursa, etmirsə, konservativ, izləm daha məqsədə uyğundur. Çünki çıxardığımız zaman təkrarlamaq eylimi olduğu üçün, meyli olduğu üçün bu qadın təkrar bizə gələcək. Və məsələn, öz xəstəmdən danışım. 2-3 gün bundan qabaq hər iki yumurtalığında endometrioması olan bir qadın müraciət elədi. Artıq endometrioması hər iki yumurtalıqda var. 2 il ailəlidir, uşaq sahibi deyil. Bu kistə əməliyyat mı, yoxsa gözləm? Yəni ki, bütün şərtləri nəzərə alsaq, bu xəstə üçün cərrahi müdaxilə məqsədə uyğun. Çünki endometrioması həm də böyükdür. Tək yumurtalıq olsa, kiçik olsa, əlamətləri olmasa, konservativ olmağın daha faydası üstündür. Daha bir sualımız var. Salam, məndə polikistoz var idi, menstruasiya gecikməsi olurdu, müalicə olundum. Həkim polikistozu müalicə elədi, amma yenə gecikmə olur, iynə vurdurub menstruasiya oluram. İndi ailə qurmuşam, hamilə qala bilmirəm. Mən xahiş edirəm, həkim mənə məsləhətini versin. Bugün tam bütün aktual mövzulara toxundum. Yəni ki, belə başlıqlar olaraq, bəli. Polikistik yumurtalıq sindromu da, yəni qadınların əksəriyyət çoxunda, yəni ki, çox sıx rastladığımız bir problemdir. Təkrarlanmaq, bəli, seyrək ay başı ilə seyr edir, menstruat siklindən seyr edir, tüklənmə, bizim hirsutizm deyirik əslində, bədənin müəyyən hissələrində tüklənmə şikayətlə başvururlar, sonsuzluq şikayətlə bizə başvururlar bu xəstələr, üzdə sivilcələr, akne, kürək nahiyəsində, sinərdə, ön tərəfdə sivilcələrlə bizə şikayətlə başvururlar. Və kifayət qədər bu xəstələrdə, yəni ki, bu xəstəlik əslində bu bir sindromdur. Bu, yəni ki, biz bu xəstə sadəcə simptomlarını müalicə edirik. Məsələn, tüklənməsi varsa, tüklənməsiyə qarşı, üzərində sivilcələnmə varsa, dermatologa gedir. Sonsuzluğu varsa, biz bunlara ovulyasiya induksiyonu edirik. Elmi olaraq da, adı polikistik ovar sindromdur. Bəli, belə gedir. Yəni, o başla göstərdiyimiz, yəni ki, o yumurtalığa xas bir görüntüsü var. Yəni, 3 kriterdən ikisi varsa, polikistik yumurtalıq deyirik. Nədir bu 3 kriter? Yumurtalığın polikistik görüntüsü mütləq şərt deyil, amma görüntüsü yəni ki, şübhə oyandıra bilər. İkincisi, androjenlərin yüksəkliyi. Bunun simptomları gözlə görülə bilən tüklənmə, səsdə qalınlaşma, saç tökülməsi, üzdə sivilcələr və ya laboratuvar olaraq istəyirik androjenləri, baxırıq ki, simptom yoxdur, amma dəyərlər yüksəkdir. Bunlardan biri və seyrək ay başı. Bu üçündən ikisi varsa polikistik yumurtalıq sindromu adlandırıla bilər. Bu xəstələrin bir çoxunda kiloları, çəkiləri yüksəkdir. Biz bunlara deyirik ki, bütün bu medikal preparatlardan daha üstünü sizin zəifləmənizdir. Əgər vücud çəkinizin bir 10%-ni verə bilsəz, bu sindromdan yaxa qurtara biləcəksiniz. Sıxıl öz-özünə bərpa olacaq, şikayətlər geriləyəcək, sonsuzluq problemindən qurtulmaq ehtimalı çox yüksəkdir. Bunlara fiziki aktivitinə məşğul olmaq, çəkini vermək və ən azından yəni ki, düşük kalorili bir diyet tövsiyə edirik. Xəstələrimizin bir çoxu elə bilir ki, polikistik yumurtalıq sindromu olduğu zaman bizdə bir möcüzəvi bir həb var. Biz verəcəyik bunlara, eyni anda həm zəifləyəcəklər, həm bu artıq... Kaş ki olsa o həb. Kaş ki olsa, amma əlimizdə deyil. Yəni, bu xəstəli bu sindromda həkimlə patient arasında sıx bir əlaqə olmadı və etibar olmalıdır. Yəni, həkim xəstəsini inandırmalıdır ki, bunun müalicəsinin məndən çox böyük hissəsi sizdən asılıdır. Yəni, əməkdaşlıq eləməliyik. Amma bu xəstələrin bir çoxu bir həkimlə fayda görmür, digərini, o möcüzəvi həbi axtara-axtara bir çox ginekoloqu gəzir əslində. Amma tövsiyələrə, məsləhətlərə, qulaq assalar çox həll oluna biləcək bir problemdir. Biz az öncə, doktor, deyək ki, bir xanım özündə şübhələndi ki, belə bir şey ola bilir və yaxud təsadüfi ultrasəs müayənəsi zamanı, onda bir kist aşkarlandı. Və bu kist, belə deyək, əməliyyatda göstəriş oldu. Bundan sonra
bu kistli xanımı nə gözləyir? Mən istəyirəm bu etap-etap deyək ki, tamaşaçılara aydın olsun. Əgər kistik törəmə üçün cərrahi əməliyyat məsləhət görülübsə, yəni ki, göstərişi varsa... Bu əməliyyat açıq əməliyyatda yoxsa laparoskopikdir? Hal-hazırda hər ikisi icra olunur. Həm laparoskopik, həm də laparotomiya, yəni ki, açıq əməliyyatlar. Bunlar, yəni ki, göstəriş, yəni ki, kisti dəyərləndirmək lazımdır. Əgər kistin ölçüləri çox iri deyilsə, əgər xəstənin daha öncə qarın əməliyyatı yoxdursa, bir yapışıqlıq yoxdur, yəni ki, qarın rahatdırsa, daha öncə bir cərrahi müdaxilə olunmayıbsa, əməliyyat əlbəttə ki, biz üstünlük veririk laparoskopik müdaxiləyə. Çünki laparoskopik müdaxilə zamanı bir cərrahın işləməsi daha rahat olur. Çünki görüntü kifayət qədər, yəni ki, optimal olur, kifayət qədər eksplore eləyə bilir, bütün çanaq orqanlarını, daxil orqana görmək, yəni ki, daha yaxşı olur görüntü. Və xəstə üçün də bunun avantajları var. Avantajı nədir? Az travmatikdir. Düşünün, əgər bir kistik törəmə üçün bizim yatay elədiyimiz, horizontal edilmiş bir kəsinin minimum ölçüsü 7-8 cm-dir. Bu, xəstələrin bir çoxu gəncdir, məsələn. Kosmetik olaraq da bunlara bir rahatsızlıq verir. Amma bizim elədiyimiz laparoskopik kəsilər 10 mm-dən 5 mm arasında müxtəlif nahiyyədə kəsi eləyirik. Sağaldıqdan sonra heç izi də qalmır, yəni ki, belə də deyə bilərik. Əməliyyatdan bir gün sonra, ertəsi gün, problemsiz keçibsə, fətasız keçibsə, evinə qayıda bilər. Rehabilitasiya, yəni ki, dövrü qısadır. Yəni, günümüzdə xəstələr, yəni ki, iş rejimimiz çox gərgin olduğu üçün hər kəs əməliyyatını olub, işində geri dönmək istəyir. Çünki kifayət qədər iqtisadi cəhətdən gərgin bir rejimdə çalışırıq, həmən hər kəs öz işində geri dönməyə çalışır. Ona görə laparoskopik əməliyyatlar bizə bu avantajı verir. Ona görə əgər göstərişləri, yəni ki, şərtlər uyğundursa, bizim tərcihimiz əlbəttə ki, laparoskopik əməliyyatdır. Bax, məsələn, bunun bir örnəyi də dermoid dediyimiz kislərdən biri. Bu da kifayət qədər sıx rast gəldiyimizdir. Bəli, çox sıx rastladığımız kislərdən biridir. Bu, əslində, xoş xasiyyəlidir, amma germ hücrəli bir tümörün xoş xasiyyəli tərəfinə aid olan bir kədir. İçərisində, yəni ki, bizim embrional dönəmdə bir problemə bağlı olaraq, yəni təbəbi bəzi zaman aşkarlanmır. İçərisində, əslində, möhtəviyyətinə baxsaq, bir çox hallarda, bax, heç çox xoş olmayan görüntü. Yağ toxuması, diş, tük, yəni bir çox... Bu, kistin tərkibidir. Bəli, bu gerçək olmuş, yəni ki, bir əməliyyatdan patolojik bir görüntüdür. Kistin içərisində, yəni, məsələn, mənim şahid olduğum çox sıx-sıx olmur, alt çinənin bir bismi də hətta vardır, sümük elementləri belə vardır kistin içərisində. Bu kistlər təkrarlanmır. O aşkarlandığı zamanın əməliyyat olursa, yəni ki, uğurlu bir əməliyyat keçibsə, yəni ki, olduğu kimi çıxarılır və təkrarlanmır. Məsələn, endometriomadan fərqi bundan ibarətdir. Endometrioma təkrarlayır, amma bu təkrarlanmır. Bir çox hallarda hamiləlik sırasında aşkarlanır. Simptom vermir. Endometriomalardan daha az olaraq, daha asimptomatik, yəni ki, ağrısı az olur. Hamiləliyə əks göstərişdirmi? Yəni ki, hamiləliyə əks göstəriş deyil əslində. Yəni, bir problem yarana bilərmi hamiləlik zamanı deyək ki, olmazsa? Əgər varsa, dermoid mütləq əməliyyat olmalıdır. Çünki dermoidin öz-özündən gerilənmək, rezorbə olmaq imkanı yoxdur. Bu, sıfırdır bu ehtimal. Yəni, biz deyək ki, bir hamiləlikdə aşkarlanıbsa, hamiləlik bitməsini mi gözdürür əməliyyat üçün, yoxsa? Əgər simptomsuzsa, boyutu kiçikdirsə, ölçüləri kiçikdirsə, xəstəliyə heç bir rahatsızlıq vermirsə, hamiləlik zamanı müdaxilə olmasa daha uyğundur. Hamiləlik bitdikdən sonra kistdə müdaxilə oluna bilər. Bunlar da, məsələn, ən çox bunların negativ tərəfindən ibarətdir, belə desək. Dermoid kistlər ən çox yumurtalığı torsiyon edən törəmələrə aiddir. Yəni ki, o dediyimiz, o bağlar ətrafında çevirmə səbəbi olan törəmələrə aiddir. Dermoid varsa, hamiləlik planlanırsa, gəlsinlər, yəni ki, bunu əməliyyat elətdirsinlər bu törəmələri. Ümumiyyətlə, hamiləlik planlandığı zaman qadın və partner, yəni ki, qarşı tərəfdə mütləq bir müayinədən keçməlidir. İndi check-up kifayət qədər geniş yayılmış bir termindir. Yəni, check-upın içərisində bir çox müayinələr daxildir. Amma qadının bir ginekoloji müayinədən keçməsi, yəni ki, uyğun budur şərtlər? Bir problem çıxacaqmı hamilikdə? Bir öncədən bilmək, məsələn, törəmə varsa törəməyə bir müdaxilə etmək, başqa problemi varsa ona yönelik bir müalicə olsun, ondan sonra planlı şəkildə hamilə qalsa daha, yəni ki, məncə yaxşı olar. Bizim son bir dəqiqəmiz var, amma mən bu sualı ünvanlamaq istəyirəm sizə. Mələk yazdı bizə, mənim hamiləliyin 9-cu həftəsində qanaxmam olmuşdu, məni genetik analizə yönləndirmişlər, bəzi problemim oldu və həkim gündəlik iynələr yazdı hər gün üçün. Hər ay dozasını artırır, maddi cəhətdən də bahalı iynələrdir. İndi 18-ci həftəsindəyəm. İynələri kəssəm, hələ də inkişafdan qalma riski ola bilərmi? Qısaca cavablandıraq.
Mühtemelen qanda bir laxtalanma problemi var bu kadının ve aldığı yani ki o dermanlar dediği de mene belə gəlir ki düz ətraflı yazmayıb. Yani bizim dediğimiz trombolitik bir müalicə alır. Düşük moleküler ağırlıklı heparinlerden bəhs edilir. Yani buradan bir mənalı kəsin veya kəsməyin demek biraz yani ki çətin olar. Bütün parametrelere bakıp, bəli, bəli, bax, mayeden sonra bir cevap vermek olur. Aydındır. Mən teşekkür ederim sizin stüdyomuza geldiğiniz için ve sualları böyle etraflı cevablandırdığınız için. Biz reklamlara ayrılırıq, əziz tamaşaçılarımız sonra yeniden stüdyoda olacaq ve həkimler yeniden öz işlerinin başında olacaqlar.